Salam, hər vaxtınız xeyir olsun. Günəşin mətbəxinə xoş gəldiniz. Bugün sobada ət qızartması bişirəcəm. Doğradığım yağlı qoyun ətini qaba əlavə edirəm. Üzərinə doğradığım kartoşkalar əlavə edirəm. Duz əlavə edib qarışdırıb, biraz gözlədirik. Ətin tamını dəyişməsin deyə ət qızartmasına mən sadəcə duz əlavə etdim. Biraz gözlətdikdən sonra əti soba listinə düzərək 160 dərəcədə bişiririk. Yeməyimiz hazırdır. Bişirən hər kəslərə nuş olsun. Dəyərli vaxtınızı ayırıb kanalıma videolarımı izlədiyiniz üçün hər birinizə çox təşəkkür edirəm. Çox sağ olun. Allaha əmanət olun.